uçmağı çox sevirəm. Vaxt olanda da güllərimi sulayıram. Siz də evdə qalın, sağlam qalın. Qulusun Oğuz, üçüncü sinifdə oxuyuram. Boş vaxtlarımda şahmat oynamağı çox sevirəm. Salam, mənim adım Əkbər Zadət və Həmiyyədir. 3-cü sinifində oxuyuram. Boş zamanlarımı idmanla məşğul olam. 1, 2, 3, 4. Evdə qalıb sağlamlığımı qoyub. Mən Tamara İsmailova 3-cü sinifdə oxuyuram. Mən boş vaxtlarımda rəsim rəyləməyi çox sevirəm. Evdə qalan təhsildən və idmandan geri qalmayın. Mən Hümbətli Zeynəb, 3-cü sinif şagirdiyəm. Boş vaxtlarımda rəsim çəkməklə məşğul oluram. Evdə qalaq, sağlam olaq. Salam, mən Behbud Oddəniz Dövşənoğlu, 3-cü sinifdə oxuyuram. Həmçinin boş vaxtlarımda babamla nərd oynamağı sevirəm. Həmçinin sinifdən xaricdə oxu kitabından nağıllar öyrənirəm. Aydın müəllimənin göndərdiyi tapşırıqları həvəslə yerinə yetirirəm. Uşaqlar, sizə də tövsiyəm odur ki, evdə qalın, sağlamlığımızı qoruyaq, dərslərimizdən geri qalmayın. Mənim adım İbrahimov Yusif. Mən boş vaxtlarımda idman eləməyi çox sevirəm. Siz də evdə qalın, təşkildən geri qalmayın. Salam, mən Tamiyeva Ayşə, 3-cü sinifdə oxuyuram. Boş vaxtlarımda dərslərimi yerinə yetirirəm. Sonra gəlinciklərimə paltar dikirəm. Salam, mən Əliyev Kamranam. Boş vaxtlarımda velosiped sürməyi xoşlayıram. Evdə qalın, idman edin və həkimlərə dəstək olun. Mən Musayeva Lyudmila. Dərslərimi bitirdikdən sonra boş vaxtlarımda qardaşımla top oynamağı çox sevirəm. Ay qardaşım. Dərslərimi oxumağı çox sevirəm. Boş vaxtlarımda isə gəlinciklə oynayıram. Evdə qalaq, təhsildən qalmayıq. Mən Qurbanlı Ayşə. Dərslərimi oxuyandan sonra boş vaxtlarımda gəlinciklərimə paltar tikirəm. Siz də evdə qalın, sağlam olun. Salam, mən Cəlluba Sevda. 3-cü sinifdə oxuyuram. Boş vaxtlarımda kitab oxuyuram. Evdə qalın, sağlam qalın. Salam, mənim adım Kərimova Ayandır. Mən 3-cü sinifində oxuyuram. Boş vaxtlarımda dərslə məşğul oluram. Və tövsiyə edirəm ki, evdə qalın və dərs oxuyun. Salam uşaqlar, mən Qurbanova Seyircan, 3-cü sinif şagirdiyəm. Dərslərim ilə məşğul oluram, boş vaxtlarımda isə rəsim çəkirəm. Mən incəsənəti çox sevirəm. Evdə qala, təhsildən qalmayaq. Mən Murad Murad, mən 3-cü sinifdə oxuyuram, mən idmanla məşğul oluram. Uşaqlar, evdə qalın, sağlam qalın.